Azərbaycanda Olimpiya idman növlərinin inkişaf etdirilməsi son illər qarşıya qoyulan prioritetlərdəndir. Amma qeyri-olimpiya növləri də diqqətdən kənarda qalmır. Cüdo kölgəsində qalan və ölkəmizdə qədim ənənələri olan sambo idman növü də bu sıradadır. Göygöldə təlim məşq toplanışında olan millinin məşqçisi sambonu ölkədə populyarlaşdırmaq, federasiyanın strategiyası və planları haqda əməkdaşlarımızın suallarına cavablandırıb. Qeyri-olimpiya idman növü olsa da sambonun inkişaf etdirilməsi üçün federasiya tərəfindən müəyyən işlər planlaşdırılır. İlk növbədə bu idmanı bölgələrdə populyarlaşdırmaq nəzərdə tutulur. Digər idman növləri ilə müqayisədə kütləviliyi az olan sambonu yenidən əvvəlki vəziyyətinə qaytarmaq üçün həm də təbliğat işi aparılacaq. Qarşıda duran strategiyamızdan biri, yəni ki, 5-10 il ki, biz qabağı görürük. Birinci növbədə regionlarda sambo idman növünün geniş təbliğ olunması. Əgər yalnız yəni ki, idmançılar Bakı, Sumqayıt, Gəncə və digər rayonlardan yox, nə qədər ki, bütün rayonlarımız var, regionlar idman idarələri var, orada sambo idman növünü təmsil olunsun, sambo idman növü üzrə idman klublarında açılması və regionlarda sambo idman növünün kütləvəliyi, regionlardan daha çox Azərbaycan birincisinin çempionata axının gəlməsi, eyni zamanda regionlarda Azərbaycan birincinin çempionatı yarışlarının keçirilməsi və orada da idmançıların, valideynlərin samboya uşaqlarının gətirilməsi bu böyük bir strategiyadan ibarət. Komandanın yarışlara hazırlığını yüksək səviyyəyə çatdırmaq üçün də son illər yığmanın Göygöldə təlim əş toplanışı təşkil edilir. Bu dəfə hazırlıqda yeniyetmə gənc və böyüklərdən ibarət millilər birgə məşq keçiblər və hazırlıqda 30-a yaxın samboçu iştirak edir. İdmançılar gələn ay Serbiyada keçiriləcək Avropa çempionatında qüvvələrini sınayacaqlar. Bu məşqin əsas planı qarşıda olan mötəbər yarış var. Əsas, yəni ilin əsas yarışlarından biri. Onu hazırlaşırıq, Avropa çempionatı. Yeniyetmələrdə 8 nəfər, gənclərdə 7 nəfər, kişilərdə 7 nəfər idmançı çıxış edəcək. İnşallah ki, bu məşqlə ən yüksək nəticəni Azərbaycan komandası göstərəcək. Buna inanırıq. Bu təlim məşq toplanışları mənim çox önəmlidir. Çünki böyüklərlə məşq eləyib, çoxlu təcrübə qazanıram. Gələn ay Serbiyada keçirilən Avropa birinciliyinə hazırlaşırıq və 53 şəhərin çətirəsində yarışda iştirak edib ən yaxşı nəticəni əldə etməyə çalışacağım. 2 həftə davam edəcək yığmanın təlim məşq toplanışına aprelin 28-də yekun vurulacaq. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Göygöl.